Cinsel uyum deyəndə çox insan fiziki olaraq bir-birinə o kimyəvi uyğunluq kimi başa düşür. Hə, içində bu da var. Amma cinsel uyum bir-birinin seksuallığı ilə bağlı uyğunluq təşkil edib etməmək mənasındadır. Yəni, birlikdə o seksuallığa olan maraqları, bu barədə danışa bilməkləri, səmimi ola bilməkləri, bir sıxıntısı varsa bunu rahat, açıq ünsiyyətlə deyə bilməyi, qarşı tərəfin onu dinləməyi, bədən olaraq hərəkətliliyin bir-birinə uyğun gəlməyi, çox vaxt tango ilə oxşadırlar. Məsələn, birlikdə tango oynadıqlarında ahəng var orada, hərənin öz hərəkət taktikası var, amma ortaya bir ahəng çıxır və o ahəngi izləyəndə biz zövq alırıq bundan. Onu eləyən insanlar da, oynayan insanlar da buna zövq alır. Çünki bir balansdadırlar. Biri digərinin ayağına basanda, biri sağa, digəri sola gedəndə gülməli bir şey çıxır ortaya ya da kiminsə acığı gələ bilir bundan. Seks də eyni şəkildə. Əgər uyum varsa, o ahəng, o axarlılıq hiss olunacaq. Amma yoxdursa uyum, burada sadəcə fiziki olaraq seksdəki o sıxlıq, ayda neçə dəfə birlikdə olmaq ya da biri istəyəndə digəri neçə dəfə yox deyir və yaxud da birlikdə cinsi olaraq seçilən fantaziyalar, pozalar, bunların sözlü paylaşımı ya da akt zamanı bunu istifadə eləmək, yəni bunların hər biri uyum sayılır əslində. Və Azərbaycanda doğrudur ki, evlilikdən öncə çox az insan seksual olaraq birini tanıya bilir. Çox zaman sosial olaraq, psixoloji olaraq, məişət olaraq bir-birini tanıyırlar, amma toydan sonra seksuallıq ortaya çıxır və bu sualın cavabı da ortaya çıxır ki, biz görəsən seksual olaraq uyğunuq mu bir-birimizə, yəni cinsi uyum varmı aramızda? Bəziləri əmək sərf eləyib uyumu alandıra bilir, bəzilərində də çox təəssüf ki, mümkün olmur. Bu, hər iki cütlüyün nə qədər o münasibətin içində olduğunu hiss etdirməyinə bağlıdır və nə dərəcədə bunu prioritet olaraq gördüyünlə əlaqəlidir. Yəni, bəzən başqa şeylər ön plana keçə bilir və ertələyə-ertələyə ya da yox saya-saya inkar eləyərək bu münasibəti davam elətdirirlər. Nə dərəcədə keyfiyyətli bir münasibət, nə dərəcədə o hər iki insana xidmət eləyən bir münasibətdir, bunun cavabını zaman-zaman verə bilmirlər. İnsanlar cinsi uyumun olmadığını səbəb göstərərək nə dərəcədə rahatına ayrıla bilirlər partnerlərindən. Bu çox çətindir. Bunu eləyən tərəfin də bir növ genderi də rol oynayır burada. Cinsi uyumsuzluq var və hetero kişilər adətən evlilikdən kənar bir formada bunu balanslaşdırmağa çalışırlar. Uyumunun olduğu biri ilə birlikdə olmağa çalışırlar. Amma hetero qadınlarda bu dərəcədə mümkün olur mu? Yox. Poliqam münasibətə yanaşmanı da bilirik. Yəni, çox da qəbul olunan bir şey deyil. Amma kim tərəfindən qəbul olunmur? Yəni, bir hetero kişi əgər evindən kənarda başqa bir münasibətdədirsə, bu fərqli cür yanaşılır. Amma hetero qadın evlilikdən kənar bir münasibətdəsə buna tamamen fərqli cür yanaşılır. Dolayısıyla cinsi uyğunsuzluğu hiss olunduğu münasibətlərdə ayrılıq ilk ağla gələn bir çözüm yolu deyil. Dözmək və kənarda bir alternativlər tapmaq ağla gəlir ilk və dediyim kimi o da cinsiyyətinə asılıdır, kim eləyə bilir bunu. Sağlam olan odur ki, təbii ki, bu cür problematik və komplike bir münasibət şəkli ortaya çıxmadan dürüst və açıq ünsiyyətlə məsələnin həlli yoluna yönəlmək. Cinsi uyğunsuzluq olan cütlüklər, əgər ikisi də bunun içərisindədirsə və görürlər ki, çox da bacara bilmirlər ikisi, professional dəstək ala bilirlər və çox qısa müddətdə həll eləyə bilirlər. Ya da bununla bağlı birlikdə daha sosial bir çözümlər tapa bilirlər. Birlikdə meditasiya eləmək, birlikdə o seksuallıqlarını, o seksual enerjini artırmaq üçün bir çox, yəni ixtisasım deyil deyə əminlə danışa bilməyəcəm, amma bir çox fərqli yöntəmlər var. Bəzən terapiyaya gedənə qədər onları sınayan cütlüklər olur. Kimisinə xidmət eləyir, kimisinə yetmir, fərqli formalarda yenə çözüm axtarır. Yəni bu bir növ yenə də gəlir, çatır ora ki, cütlük nə dərəcədə ikisi də bunu prioritetləşdirir və nə dərəcədə birlikdədir bu yolda. Bəzi cütlüklərdə cinsi uyum əvvəlcədən var ikən, sonradan bir şeylər dəyişəndən sonra o da dəyişməyə başlayır və əvvəl belə idi, niyə indi belədir deyə sorğulayan çox insanlar var. Buna bir çox şey səbəb ola bilər. Bioloji faktorlardan
hamiləliyi ya da doğuşu düşünə bilərik ya da hər hansı bir sağlamlıqda dəyişiklik götürə bilərik. Məsələn, hər hansı xroniki xəstəlik olmaya da bilər, xərçəng kimi və s. Ta ki, bir dəmir əskikliyi olsun ya da ürək damar sistemi ilə bağlı bir məsələ olsun. Bu istər-istəməz kişilərdə ereksiyaya təsir eləyə bilir ya da depresiya ola bilər ki, hər iki cinsdə də cinsi istəksizliyi yarada bilir. Ümumiyyətlə, bütün bir çox maraqları itmiş olur həmin ərəfədə, nəinki cinsi sağlamlıq. Eyni zamanda da ekonomik dəyişikliklər, məsələn, ani işsizlik, iş yerinin dəyişməyi, şəraitin dəyişməyi, bunların hər biri təsir eləyə bilir və cinsi uyum deyəndə bunu da nəzərə alaq ki, bəzən bir insan sanki bilərəkdən uyumsuzluq yaradırmış kimi görünə bilər, amma bu onun kontrolunda olmaya da bilər. Və bu kimi sonradan cinsi uyumu itirən cütlüklər adətən ilk başda şəxsi qəbul elədikləri üçün bunun həlli yollarına da çox konstruktiv şəkildə girə bilmirlər, dağıdıcı olur. Və konfliktlər girir, açıq dürüst ünsiyyət olmamış olur aralarında, amma bunu keçəndən sonra ya da şəxsi qəbul etməyib daha bir bərpa edən şəkildə bir növ doğma formada dağıdıcı deyil işə girişəndə əslində həll eləyib yenə də əvvəlki kimi cinsi uyum içərisində evliliklərini davam elətdirə bilirlər ya da münasibətlərini. Bəzən cütlüklərdə doğuş sonrası da cinsi uyumun itdiyini müşahidə eləyə bilirik. Bu hər iki tərəfdən də səbəb ola bilər. Qadınlar adətən öz bədənlərini təkrar toparlaya bilməkləri və eyni zamanda da o enerjilərini bərpa eləyə bilməkləri zaman alır. Bu ərəfədə də əlbəttə ki, cinsi bir maraq olmaya bilər və yaxud da kişilərdə təzə doğuş etmiş və qucağında körpəsi olan bir qadını seksual olaraq təsəvvür eləmək çətin ola bilir. Bir ana rolunda olur və dolayısıyla cəmiyyətlərdə və mədəniyyətlərdə bu fərqli mənalardadır. Ana obrazında görünən qadın müqəddəs qadını hesab olunur və müqəddəslikdə seksuallığa əsla yer yoxdur deyə inanan insanlar da var və bu onların bir növ seksuallıqlarını baltalaya bilir zaman-zaman. Cinsi uyum münasibətdə çox insan düşünür ki, təməl səbəbdir ki, o münasibətin necə getdiyinə qərar versin insanlar, amma münasibəti münasibət eləyən şeylərdən sadəcə biridir cinsi uyum. Orada zehni olaraq insanların bir-birinə uyğun gəlməyi, əxlaqi dəyərləri, dünyavi dəyərləri, dünyaya olan baxışları və o münasibətə nə qədər əmək verdikləri önəmlidir. Və təbii ki də cinsi uyumlu bunun böyük bir parçası eləyir. Bəzi cütlüklər digər şeylərdə uyğun gəlmədiklərində, amma cinsi olaraq çox uyumlu olduqlarında bunun kifayət eləyəcəyini düşünüb o münasibəti davam elətdirirlər. Təbii ki, bu bir yerdən sonra qırıla bilir. Çünki bəs eləmədiyini görürlər. Bəzilərində də əksinə, hər şey yolundadır, amma cinsi uyum yolunda deyil və bu münasibət də bir yerə qədər gedə bilir. Hər ikisi üçün də bunun bir yolu varmı ki, onu da uyumlu eləsinlər? Əlbəttə ki, var. Sadəcə buna əmək sərf eləmək lazımdır. O əməyi sərf eləmək üçün də iki insanın eyni fikirdə olmağı lazımdır. Çox təəssüf ki, cütlüklərin çox böyük əksəriyyətində görürəm ki, insanlar partnerlərinə dərdlərini danışa bilmirlər, nəinki ondan eyni bir yol üstündə yeriməyə başlamaq, əmək sərf eləmək və çabalamaq ki, bu münasibətin hər sferasında bir yerdə ola bilsinlər. Bəzən digəri inkar eləyə bilir ya da digəri mənim üçün hər şey yolundadır, sən problem eləyən deyə bilir. Bəzən bunu qəsdən olaraq manipulyasiya məqsədi ilə də deyə bilir, bəzən də doğrudan da belə düşündüyü üçün səmimi olaraq deyir. Burada baxmaq lazımdır ki, o tərəzinin gözü kimi. Nə dərəcədə ağır gələn şeylər məni bu münasibətə irəliyə apara bilər, nə dərəcədə apara bilməz artıq heç bir şəkildə mənim bura öz zamanımı, vaxtımı, enerjimi investisiya eləməyimə gərək varmı, yoxmu? Bu qərara nə zaman gələ bilərik? O məqamdakı həyat keyfiyyətimizdə nə cürə bir dəyişikliyi var ona baxaq. Məsələn, bəzən yenə davam elətdirirlər, bir formada uzlaşmağa çalışırlar, amma cütlüklərdən biri baxır ki, son müəyyən bir müddətdir ki, nə özünə hörməti yaxşı yerdə deyil, nə işləri yolunda gedir, nə öz sosial həyatı yolundadır, nə evdə bir şeylər düzəlir, ya birlikdə yaşamırlarsa, yəni münasibətlərində bir şey düzəlir. Bunların hər birində geriləmə varsa, o zaman artıq qərar verə bilər ki, öz yoluna baxsın. Amma hələ də bir balans varsa və ümid var ki, düzələcək,
edileceği ve müəyyən qədər eşidildiğini, görüldüğünü hiss edirsə bir tərəf, yəni bunların fərqində olan tərəf, onda dəyər buna şans verməyə.